Hər kəsi salamlayıram. Təcili satılan 5 otaqlı evdən sizləri tanış etməyə gəlmişəm. Superdə ərazidə yerləşir. Mənim gözəl qardaşım, bax bu gördüyünüz evin qonaq otağıdır. Nə görürsünüzsə evdə qalır. Bax, Lüstr qalacaq. Lüstra kimi, bəli olur. O da qalacaq. Əlbəttə qalacaq. O lambuçkasına kimi evdə qalacaq. Mənim qardaşım, bir dənə götür yataq otağı. Maşallah, hardasa evdə olar bir 10 il olar. 10 il olar evdə yaşayış var. Səliqəli evdir, istilik sistemi kombidir. Bax bu da bir qonaq otağı kimi istifadə etmək olar. Və burada iki yataq otağı da mövcuddur. Qiymət şok rəqəmdir. Bir də qeyd edirəm ki, nə görürsüz evdə qalır. Evdən çıxacaq əşyalar elektrik avadanlıqlarıdır. Xaladenikdir, paltaryan maşındır, televizordur, bir də kondisionerdir. Başqa nə görürsüzsə evdə qalır. Xanımlara doğma olan ərazi, mətbəx. Pəncərəsiz həyətinə baxır. Bir də Babək, yolu o qədər yaxındır ki. Bəli, O bəli. qədər yaxındır əsas yola, marşrut xəttinə həddindən artıq yaxındır. Yəni super bir Sözdə ərazidir. bütövlük budur. Onu da göstərəcək. Gəl Bəli. mənim qardaşım, gəl. Bəh, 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 bəh. Əlim yandı. Əlim yandı gəlir. Qiymətin qeyd edeyim hə. Denən ha, denən ki. İntizarda saxlamayım da hə. Hə. Qiymət 72 min manatdır. 72 min manata endirimdə var. Mən bu gözəl qardaşım. Özü də hamamla da ayaq yolu elə sakit yerdədir ki. Burada meyxana qoşma. Burada ayaq yolu, o da hamam. Çox sakit yerdədir. İstilik sistemi kombi deyil mənim qardaşım. İşlək vəziyyətdədir ya. Soyuq havada isti evdən sizi tanış edirik. Gəlin bir dənə həyətyanı sahəsində də tanış olaq. Təbiət buradadır, oksigen buradadır. Əsas yolu bir dənə göstərək mənim qardaşım. Araz marketdən evin arası 50 metrdir. Krişası çerpitsadır ya. Həyətə də maşın rahat girir, mərkəzi kanalizasiya Orada da yer var. Mənim gözəl qardaşım, bir dənə yolu götür. Oo, Oo. super ərazi. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Kiminlə sualı varsa mənlə əlaqə saxlasın. Hər hansı sual varsa da əlaqə saxlayın. Hələlik.